Brazilya prezidenti Jair Bolsonaro YouTube blogerinin telefonunu əlindən almağa çalışıb. Buna səbəb blogerin dövlət başçısını qorxaq və avara adlandırması olub. Kadrlarda Bolsonaro blogerin köynəyindən və qolundan tutur, daha sonra isə prezidentin can güdənləri YouTuber'ı kənara çəkir. Xatırda ki, oktyabrda Braziliyada prezident seçkisi keçiriləcək. Bolsonaro bu həftə seçki öncəsi kampaniyasına başlayıb.